informasiya təşəbbüslərinə dəstək ictimai birliyinin sədri Cəsarət Hüseynzadə. Kifayət qədər biz təbliğ və təşviq edirikmi Cəsarət müəllim bu məsələləri? Çünki deyək, dövlət və hökumət tərəfindən bu işlər mərhələli şəkildə bir proses kimi həyata keçirilir. Bəs biz deyək ki, qurumlar, nümayəndələr, qeyri-hökumət təşkilatları, sosial qurumlar, bax, bu məsələlərdə necə yardımçıdır? Mülkə əhalini nə dərəcədə məlumatlı hesab edirsiniz? Sosial şəbəkə üzərindən və yaxud hər hansı bir maarifləndirmə kampaniyası, bu məsələ hələ uzun müddət çəkəcək. Ərazilər minalardan təmizlənməsi asan bir iş deyil, bəlkə də illər çəkəcək. Buna görə də, bax, bunun təbliğ və təşviqi hansı istiqamətdə aparılmalıdır və hansı səviyyədə? Çox təəssüf ki, siz dediyiniz kimi bu məsələ uzun çəkəcək. Sözsüz ki, burada da mövzu insan sağlamlığıdır və son günlər baş verən hadisələr bir daha onu sübut edir ki, doğrudan da bu məsələdə diqqətli olmalıyıq. Fevralın sonuna verən məlumatlara görə təqribən 27 kvadrat kilometr ərazi, yəni belə götürək ki, təmizlənib. İndi bilmirəm nə dərəcədə, mən bildiyim qədər rəsmi rəqəmdir. Ümumilikdə isə bu kifayət qədər az rəqəmdir də, yəni belə. Amma müharibənin qurtarmasından sonra da cəmi 4 ay təqribən vaxt keçib. Yəni proses gedir. Prosesin vacib olduğunun ştriklərini biz diqqətə alsaq görərik ki, cənab prezident tərəfindən yanvar ayında artıq ANAMA agentliyə çevrildi və bir qədər belə deyək, böyüdüldü. Müəyyən əlavə vəsaitlər cəlb olundu. Türkiyə ilə əməkdaşlıq quruldu. Yəni ölkə səviyyəsində etiraf edək ki, bu məsələ ciddiliyi artıq qəbul olunub və bu prosesə başlanılıb. Son dövrlər, mən bildiyim qədər, təqribən 40 minə yaxın hərbi sursat və mina təqribən zərərsizləşdirilib, təqribi məlumata görə. Bunun da həcmi vəsait kimi təqribən, bildiyim qədər, 3 milyona yaxın vəsait verilir. Və ümumi Rus hərbi ekspertlərin yazdığına görə, təqribən bizdə olan məlumata görə gözlənilir ki, Azərbaycan ərazilərində təqribən 360 milyon dollar həcmində hərbi sursat bastırılıb, minalar bastırılıb. Bu da təqribən 4,5 milyon ədəddir. Yəni, bunlar aydın məsələdir, təqribi rəqəmlərdir, amma kifayət qədər müəllim ekspertinə dediyi kimi milyonlarla ölçülürsə, deməli, hardasa bu yəni, həqiqəti əks etdirir. Dövlət tərəfindən bəli bu işlər aparılıb, amma gəlin etiraf edək ki, mən tənqidi istəyirəm ki, yanaşaq biz cəmiyyət olaraq, qeyri-hökumət təşkilatı olaraq, media olaraq bu məsələyə. Hər halda bu son hadisələr baş verəndən sonra artıq bu məsələnin nə qədər ciddi olduğunu bir cəmiyyət olaraq mən hesab edirəm ki, anlamağa başlayırıq və bu prosesə yenidən biz, tutaq ki, cəmiyyət olaraq, vətəndaş cəmiyyəti, media olaraq diqqətimizi cəlb etməliyik və etməyə başlayırıq. Əgər hesab etsək ki, məsələn, mənim qənaətimə görə son bu hadisələrlə bağlı mən araşdırma apardım, cəmi bir video çarx hazırlanıb, Daxili İşlər Nazirliyi və ANAMA tərəfindən keçən ilin sonunda hazırlanıb və yayımına da mən baxdım ki, etiraf edək ki, çox kiçik bir baxış sayı var, 1000. Deməli, biz burada biz maarifləndirmə işini demək olar ki, görməyə başlamamışıq. Düzdür, yəni də qeyd edirəm ki, ayrı-ayrı nüanslar ola bilər, hansısa mən biləm ki, ANAMA mütəxəssisi. Amma bədbəxt hadisələr haqqında məlumat verilir. Bəli, bəli, amma agentliyin müsahibələri var, çağırışlar var. Hətta mən istədiyim ki, cənab prezident tərəfindən də, mən tarixi yadımda deyil, hansı görüşdə cənab prezident özü bu məsələyə şəxsən münasibət bildirdi. Dedim, mən xalqın, vətəndaşların hisslərini başa düşürəm. 30 ildir ki, öz ata-baba yurtlarının həsrəti ilə yaşayırlar. Hamı istəyir gedə, ziyarət eləyə və s. bu məsələlər var, cənab prezident verdi. Amma cənab prezident eyni zamanda çağırış etdi ki, vətəndaşlardan xahiş etdi ki, diqqətli olmaq lazımdır, qanunsuz, icazəsiz heç bir formada həmin əraziyə gedə bilməz. Xüsusən bizim milli adət-ənənələrimizlə bağlı onu demək lazımdır ki, qəbir üstü, qəbristanlıq məsələləri, yəni vəfat etmiş insanların belə deyək ki, ziyarət etmək bir ənənəsi də bizə çoxdur. Hətta uçulub dağılmış hər hansı bir ata-baba yurdunu sadəcə bir görmək. İnsanlar da başa düşmək olur, amma eyni zamanda dünyada da ən çox belə deyək mina basdırılan ərazi həm beynəlxalq səviyyədə, həmin o qəbristanlıqlardadır. Və nəzərə alsaq ki, düşmən bilir ki, biz müsəlmanıq. Yəni müsəlmanlarda bu məsələ ənənə biraz da belə deyək diqqətli qabardılmış məsələ. Deməli, düşmən daha çox bu məsələyə belə deyək ki, əhatə edir. Mən hesab edirəm ki, ilkin növbədə biz bütün sosial şəbəkə vasitələrindən bununla bağlı istifadə eləməliyik. Sosial çarxlar, dövlətin müvafiq qurumları ya özləri şəxsən, ya sifarişlər əsasında hansı formada bu sosial çarxları biz etməliyik. İndiki dövrdə xüsusən böyük, siz də bilirsiniz, biz də bilirik ki, video materiallara baxan yoxdur. Adətən qrafika, belə deyək ki, qrafika olan məhsullara baxılır. Bir dəqiqəlik, hər hansı bir formada məşhur şəxslər də cəlb edilmədən belə sosial çarxlar hökmən hazırlanmalıdır. Nailə xanım, burada Ədalət müəllim əslində çox gözəl və açıq bəzi mesajları verdi. Mən elə biləm ki, bu məsələ dövlət qurumlarda ciddi yanaşmalıdır. Yenə də qeyd edirəm ki, bir məsələ maarifləndirmədirsə, yəni vətəndaşları maarifləndirməliyiksə,
İkinci məsələ cəzalandırmalıdır. Yəni bunu biz yəni də çətindir, çox həddən artıq çətindir, həssas bir məsələdir danışmaq. Ədalət müəllimə çox sağ olur ki, cəsarətlə bunu dedi və demək lazımdır əslində. Çünki burada bir ailənin, bir vətəndaşın sağlamlığından söhbət gedir, ölkənin gələcəyindən söhbət gedir. Hər bir belə deyək ki, hər hansı bir minaya düşmüş şəxs gələcəkdə əlilliyi olan şəxsə çevrilir. Dövlət üçün də etiraf edək ki, bu böyük bir xəzlərdir, bunun sağlamlığı, bərpası. Yəni bu təkcə həmin şəxsin özünə vurduğu ziyan deyil. Dövlətə vurduğu ziyandır. Bir şəxsin həmin ərazilərə qanunsuz formada getməsi özünə qəsdir, intihara bərabər bir məsələdir. Yəni, bunu biz qəbul etməliyik. Və mən hesab edirəm ki, qanunvericiliklə bağlı məsələni də qaldırmaq lazımdır. İndi hal-hazırda bəzi məlumatlar gedir ki, həmin əraziyə qanunsuz icazəsi keçən şəxslər polis tərəfindən saxlanılır. Amma biz faktik olaraq görmürük bunun yəni, cəzası nədir. Bir qədər də biz məlumat topladıq. Hüquqi müstəvidə bunun cəzası inzibatı, var ümumiyyətlə? İnzibatı hüquq pozumlar haqqında qanunda fövqəladə vəziyyət rejimi pozma qaydası var. Ona görə cərimələr var. Həmin ərazidə fövqəladə vəziyyətə düşmür. Burada bir məqam var ki, 80-ci maddədə səhv eləmirəmsə, orada deməli, vətəndaşın dövlət orqanının, polisin tələbinə belə deyək ki, qulaq asmamaq var. Onu da saxlamaqla, yəni polis onu saxlayır, sonra da heç bir formada, yəni belə deyək ki, ona cəza tətbiq eləmir, buraxa bilmir. Yəni bu qanunvericilik biz mən hesab edirəm ki, bu yəni 5 gün üçün olan məsələ deyil də. Yəni bu proses davam edir, xeyli Ağdamda 3 eşalon üzrə minalanma gedib. Yəni bayaqlar Rəşad müəllim qeyd edir ki, düşmən elə bilir ki, biz Ağdamdan gələcək və Ağdamın demək olar ki, bütün formada demək olar ki, minalanıb. Yəni buna görə biz qanunvericiliyə mən hesab edirəm ki, diqqətlə biz baxmalıyıq. Milli Məclisdə də yəqin bu məsələləri ekspertlər qaldırmaq üçün qanunvericiliyi sərtləşdirməlidir. Ya belə deyək ki, kobudda çıxsa cərimələr, özü elə bir cərimələr ki, insan onu başa düşsün və bu təbliğ olunduğu gibi cərimə var və yaxud hansısa formada, nə bilim, və çox maraqlıdır ki, Cəzat müəllim, məsələn, qanunu pozan hər hansı mülki şəxs karantin rejimindəki postlardakı kimi, məsələn, rayona getmək istəyirdi, post saxlayırdı və onu geri qaytarırdı. Burada da geri qaytarılırmı, yoxsa cəzalandırılır? Yox, Daxili İşlər Nazirliyinin məlumatında qeyd olunur ki, cəzalandırılır, amma bu cəzalandırmanın nədən olduğunu biz bilmirik. Bax, bu açıq olmalıdır. Yəni, əgər cəza o qədər önəmli olsaydı, dövlət qurumları mən hesab edirəm ki, bunu ciddi surətdə göstərərdilər ki, bax, budur cəza. İnsanlar da müəyyən mənada etiraf edir ki, qorxardılar. Yəni, bunu çəkinmək lazım deyil mən elə bilirəm ki, necə maska taxmayla bağlı ölkədə, baş şəhərin hamı maska taxırdı, görürük ki, maskasız heç kim yoxdur. Niyə görə? İndi etiraf edirək ki, bir qism başa düşür bunu könüllü formada, digər qism cərməyə görə, inzibat formada. Yəni, bunu mən elə bilirəm ki, etiraf eləmək lazım. Bu metodlardan istifadə etmək lazım. Digər baxımdan mən hesab edirəm ki, indi maşallah belə deyək ki, süni intellekt və s. məsələlər var ki, bizim operatorlar hər hansı bir formada SMS formasında bir xəbərdarlıqlar yollanmalıdır. Həmin ərazilər istər-istəməz navigasiyadan bilinir ki, həmin ərazidə olan insanların telefonları, o telefonlara ismarızlar göndərilməli ki, vətəndaşlar xəbərdar olsunlar. Başqa bir məsələ, bayaqları mina məsələsini toxuldu. Mən istəyirəm bir-iki cümlə ilə hüquqi müstəfidə də ona biz münasibət edirək ki, ümumiyyətlə bu mina nəyə görə basırır? Mina belə deyək, mülki əhaliyə qarşı beynəlxalq hüquqda, beynəlxalq müharibə məsələsində vətəndaşa görə nəzərdə tutulmur. Bu iki tərəf müharibə edirsə, bir tərəf bu minanı basdırır ki, qarşı tərəf bura həmin ərazini azad edə bilməsin. Azərbaycanın timsalında belə ki, həmin ərazini azad edə bilməsin və itki versin. İndi şurallah bizim dövlətimizin elə bir hərbi strateji mövqe sərgilədi ki, həmin minalardan yox başqa ərazidən keçdi və buradan qutuldu. Və ona görə beynəlxalq hüquqda da minaların bayaq da qeyd etdiyim mənim kimi bunun xəritəsi olmalı. Bunun xəritəsi olmasa, bu özü də bir beynəlxalq hüquqa görə cinayətdir. 49-cu Cenevra konvensiyasına görə bütün o həmin minalar belə deyək işarələnməlidir. Əgər artıq orada mülki əhali söhbəti gedirsə, bu da bir hərbi cinayətdir. Yəni deyirəm ki, mina heç bir formada mülki əhaliyə qarşı dünya praktikasında beynəlxalq hüquqda Cenevra konvensiyası əslində qadağan eləyir piyada əleyhinə minaları, tank əleyhinə minaları. Yəni bu siz ekspertiz məsələsi qoşulmurlar. Amma bütün hallarda mina nə üçündür? Mina hərbi qulluqçuların əleyhinə olan burada deyək ki, piyada əleyhinə olan tam minalar var, tank əleyhinə minalar, əlbəttə. Amma fakt budur ki, yəni deyirəm ki, konvensiyanın birinci protokolunda da göstərir ki, fərqləndirilməlidir, həmin ərə bilinməlidir, xəritələr olmalı. Xəritələr varsa verilməlidir, verilmirsə bu bir beynəlxalq yoxdur. Yeri gəlmişkən, ədalət mərmilərdir, əl qumbaralarıdır, bunlar da patladılmaq üçün bastırılır. Mən hesab edirəm ki, Nailə xanım, bəlkə də, biləm, ekspertlər daha yaxşı bilər, bir beynəlxalq bir konferans çağırmaq lazımdır, beynəlxalq səviyyədə bu məsələdə ki, yəni, bax, bu həm bizim dövlət necə, belə deyək ki, vaksinlərlə bağlı bir təşəbbüs irəli sürəlidir, bərabər paylanmaqla, bu çox
qəbul olunan bir şey oldu, qəbul olundu, müzakirə oldu. Bəs minalarla da bağlı bu gün bizim aktual məsələdir. Bir beynəlxalq konfrans bəlkə çağırılmalıdır. Bu məsələni dünya səviyyəsinə qaldırmalıdır ki, yəni bu minadan daha çox mülki əhali ziyan çəkir. Hərbiçilər yəni deyirəm ki, başa düşür, müharibədir, müharibənin öz qaydaları var. Biz hələ indi burada mülki əhalidən danışırıq, amma etiraf edək ki, bizim hərbiçilərdən də minaya düşənlər var. Bu da məsələnin başqa bir tərəfidir. Bu da ciddi bir məsələdir. Biz bütün hallarda mən Azər müəllim razıyam sizin ikili standartlar, amma biz istənilən formada biz Ermənistanın hansı sahələrdə beynəlxalq hüququ pozduğunu qoyursa, bu məsələdə ciddi formada biz qoymalıyıq. Şükürlə bizim qoşulmama hərəkatında çox böyük beynəlxalq səviyyədə gücümüz var. Yəni bunu biz həm 4 günlük müharibədə gördük. İnanın ki, heç kimin ağlına gələ bilməz ki, BMT Təhlükəsizlik Şurasının əsas üzvlərini qoyduğu qərarı Azərbaycan həmin ölkələrin köməyi ilə ümumiyyətlə qoymadı, imkan vermədi. Yəni mən hesab edirəm ki, hökmən istifadə etmək lazımdır bu proseslərdə.